Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət qulluqçularının ehtiyata buraxılması haqqında müvafiq sərəncamın icrası Azərbaycan ordusunda davam edir. Müdafiə Nazirliyindən bildirilib ki, 2020-ci il oktyabrın 30-una dək hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun 38.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları ehtiyata buraxılırlar. Bu münasibətlə Şuşa şəhərində və digər ərazilərdə yerləşən hərbi hissələrdə ordudan tərxis olunan hərbi qulluqçuların yola salınma mərasimi keçirilib. Əvvəlcə vətən müharibəsində həlak olmuş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Mərasimdə vətən müharibəsində qazanılan parlaq qələbədən Azərbaycan əskər və zabitlərinin qəhrəmanlıq şücaət göstərməklə şərəfli missiyanı yerinə yetirərək öz doğma torpaqlarımızı işğalçılardan azad etməsindən danışılıb. Komandanlığın təbrik müraciəti hərbi qulluqçulara çatdırılıb. Hərbi xidməti uğurla başa vurmuş gənclərə və xidmətə yeni başlayan əsgərlərə uğurlar arzulanıb. Gənc əsgərlər isə silahdaşları adından özündən əvvəlki döyüşçülərin ənənələrini davam etdirəcəklərinə, ərazi bütövlüyümüzü göz bəbəyi kimi qoruyacaqlarına and içib. Sonda xidmətdə fərqlənən bir qrup hərbi qulluqçuya fəxri fərman və qiymətli hədiyyələr təqdim olunub. Mən dövlət sirrini açmaq fikrində deyiləm. No Comment az xəbər verir ki, bunu Ermənistanın keçmiş müdafiə naziri David Tonoyan erməni tərəfinin 2-ci Qarabağ müharibəsində İskəndər raketindən istifadə edib etməməsi ilə bağlı sualları cavablandırarkən deyib. Tonoyan keçmiş baş qərargah rəisi Oni Kasparyanın Təhlükəsizlik Şurasının iclasında hərbi əməliyyatların 4-cü günü müharibəni dayandırmağını təklif edib. Etmədiyi sualına isə belə cavab verib. Təhlükəsizlik Şurasının iclası dövlət sirri hesab olunur və mən onu açmaq fikrində deyiləm. Müharibənin gedişi və sonrakı nəticələri araşdırıldıqda bütün sualları cavablandıracağım. İstintaqda iştirak etməyə hazıram. Tonoyan onu da qeyd edib ki, baş qərargah rəisi onun icazəsi olmadan heç bir məruzə təqdim edə bilməzdi. Yeni Azərbaycan Partiyasının üzvü Aydın Heydərov vəfat edib. Axaras xəbər verir ki, bu barədə deputat Fazil Mustafa qeyd edib. Bildirib ki, bir ay koronavirusdan əziyyət çəkən Aydın Heydərov aparılan müalicələrə baxmayaraq vəfat edib. Qeyd edək ki, Heydərov YAP Nəsimi rayon təşkilatının yaradıcılarından olub, Nəsimi rayon Ağsaqqallar Şurasının sədri olub. Digər müxalif partiyalarla real arasında bir neçə gündür ki, uşaq pulu məsələsi ilə bağlı fikir ayrılığı yaranıb. Başda İlqar Məmmədov olmaqla bütün realçılar hesab edir ki, büdcənin imkanları hər kəsə uşaq pulu ödəmək üçün yetərli deyil. Onların fikrincə, büdcənin bu yükü qaldırmaq iqtidarı yoxdur. Məsələyə münasibət bildirən iqtisadçı ekspert Rəşad Həsənov Yeni Sabah Azı açıqlamasında qeyd edib ki, yanaşma nöqsanlıdır. Diqqət ilk əvvəl mexanizmə yönəlməlidir. Onun maliyyə mənbələri sonradan müəyyən. Uşaq pulu əlbəttə ki lazımdır, çünki əhalinin əhəmiyyətli hissəsi xüsusilə də regionlardakı insanlar müasir tələblərə uyğun həyat səviyyəsində yaşaya bilmirlər. Nə baş verir? Uşaqların normal səhiyyə, təhsil xidmətlərinə çıxışı həmçinin sağlam qidalama imkanları ilə məhdudlaşır. Bizdə demoqrafik problem də yaşanmaqdadır. 1990-cı ildə hər 1000 nəfərə Azərbaycanda 20 yeni uşaq doğulurdu. 2018-19-cu illərdə bu göstərici 8-ə düşüb. Proses bu şəkildə də davam edəcək. Azərbaycanda ailələr kiçilir. Sosial-iqtisadi və demoqrafik problemlərin həlli uşaq pulu mexanizmi olmalıdır. Ekspert diqqətə çatdırıb ki, uşaq pulunun strukturu müzakirə oluna bilən məsələdir. Onun hansı şəkildə olması barədə biz dəfələrlə fikir bildirmişik. Düşünürəm ki, ən pis halda birinci uşaqlara görə uşaq pulu verilməyə bilər. Bununla yanaşı, neft sektoru Azərbaycanda əmək haqqı ən yüksək səviyyədə olan sektorlardan biridir. Orada orta aylıq əmək haqqı 3000 manata çatır. Valideynlərdən biri neft və yaxud valideynlərdən biri xüsusi dövlət qulluğuna aid olan vəzifələrdə çalışırsa, həmin ailə üçün uşaq pulu dayandırıla bilər.
Həmçinin ailənin büdcəsi ilə də məsələni müəyyənləşdirmək olar. Məsələn, ailə büdcəsinin gəlirləri 2000 manatdan yuxarı olan ailələrə uşaq pulu verilməməsi mümkündür. Bu tip mexanizmləri yaratmaq çətin deyil. Həmişə belə bir arqument olub ki, zənginə nə üçün pul verməliyik? O arqumenti anlayıram, amma bu ölkədə uçot yoxdur. Bütün problemlərin kökündə uçot dayanır. Kimin zəngin, kimin yoxsul olduğu bilinmir. Ölkədə rəsmi milyonerlər yoxdur, hansı ki qeyri-rəsmi milyarderlər var. Amma 3-5 belə məqamın olması bir xalqın ümumi zəruriyyətin qarşısını almamalıdır. Uşaq pulu tələbdir, sosial çağırışdır və həyata keçirilməlidir. Xüsusilə pandemiya göstərir ki, insanların gəlirlərinin dayanıqlı hissəsini artırmaq lazımdır. Uşaq pulu, pensiyalar, sosial müavinətlər, təqaüdlər dayanıqlı gəlirlər hesab olunur. Digər gəlirlər hər hansı bir risk ortaya çıxdıqda, məsələn, iş yerinin bağlanması nəticəsində itə bilir. Bu isə sosial problemlərin artmasına gətirib çıxarır. Mən ötən gün qanmırlar, bilmirlər kimi çağırışlar gördüm. Bu yanaşma çox nöqsanlıdır. Həm söhbətimiz uşaq pulunun verilməsinin bugün üçün Azərbaycanda zəruri olduğunu vurğulayıb. Əhalinin həyat səviyyəsi çox aşağıdır. Pandemiya və müharibə dövründə sağ olsunlar ki, müəyyən xeyriyyəçilərimiz gəzib bir çox insanlara yardım əlini uzatdı. Onlara müraciətlər gəlirdi. Bu zaman biz nə gördük? Dünənə dək görmədiklərimizi. İnsanlar necə, hansı şəraitdə yaşadığını, bizim Qarabağda döyüşən qəhrəmanlarımızın hansı mühitdə, hansı formada yetişdiyini, ağır şərtlərlə üzləşdiyini öyrəndik. Bunlar müharibəyə dək üzdə deyildi, amma indi bilirik, insan necə yaşayırsa, düşünür ki, kənardakılar da eyni səviyyədə yaşayır. Amma elə deyil, bütün baş verənlərdən biz də bir nəticə çıxarmalıyıq. Bu ölkədə heç də hamı rahat yaşamır. Əhalinin təxminən 70%-nin sosial müdafiə mexanizmlərinin heç birinə çıxışı yoxdur. DNT analizi edin deyirlər. Bilirsiniz neçəyədir? 2000-2500 manatda analiz. Bilmirsiniz uşaq sizindir ya yox? Nə asandır insanları ləkələmək? Aliment verməmək üçün qadınlarınızı əxlaqsız çıxarırsınız. Ayıb deyil. Yeni Sabahız xəbər verir ki, bu sözləri aparıcı Zaur Bəxşəliyev bizim Ləsən proqramında deyib. Həyat yoldaşını əxlaqsız adlandıran kişiyə əsəbləşən aparıcı bunları söyləyib. Cəmaatın qızını alıb aparanda belinə qırmızı bağlayıb toy edində bilmirdin kimdir? Elə bilirlər DNT analizi asandır. Qadınlarınızı niyə ləkə yaxırsınız? Pis idi zamanında ayrılardın. Toy gecəsi gətirib anasının qapısına qaytarardın ki, salamat qız böyütməmsən. Əsəbləşirəm insanların əlindən ata gəlib 100 manat verməmək üçün deyir, qadın pozğundur, əxlaqsızdır. Cəmat 2 gündür küçədə tanış olduğunu qoruyur. Siz bir yastığa baş qoydunuz. Uşaq dünyaya gətirən qadına ləkə yaxırsınız. Əvvəl bu sözü işlədən kişi gedib özünü öldürərdi. Adamlar var ki, nələr xərcləyir. Hər şeyini satır verir uşağım olsun. Bəziləri isə uşağı qəbul etmir. Britaniya ştamının qurd xəstəliyindən əziyyət çəkən uşaqlar daha ağır keçirə bilər. Bunu Axaraz açıqlamasında Elmet Tibb Mərkəzinin həkim parazitoloqu Ülkər Allahverdiyeva deyib. O bildirib ki, qurdu olan uşaqların immuniteti aşağı olduğu üçün koronavirusa müqaviməti zəif olur. Dünya alimləri koronavirusun Britaniya ştamının uşaqlar üçün daha təhlükəli olduğunu, yəni xəstəliyi ağır və yüksək temperaturla keçirdiyini bildirir. Valideynlər bunu nəzərə alaraq uşaqların immunitetinin gücləndirilməsində nəzarəti artırılmalıdır. Bu nəzarət çərçivəsində immuniteti daha da zəiflədən qurd xəstəliklərinə ciddi yanaşılmalıdır. Qeyd edim ki, bu qurdlar orqanizmdə müxtəlif pozulmalara, bağırsaq disbakterioziyasına səbəb olur. Disbakterioz özünü həzm pozulmaları, köp, metabolizm, qarın ağrıları kimi simptomlarla biruzə verir. Bundan başqa onlar bağırsaqlarının mənfəzini bağlayaraq qəbizliyə, hətta bağırsaq keçilməzliyinə yol açır. A vitaminoz, anemiya, iştah sızlıq, ürək bulanma, ağızda qoxu, göz altında kölgələr də qurd səbəbindən yaranan problemlərdir. Həmçinin parazitlər orqanizmdə allergik reaksiyalar, dəridə səpkilər və uşaqların arıqlaması ilə nəticələnir. Qurdların orqanizmə təsiri sinir sistemində bir sıra fəsadlar yaradır və nevroloji problemlər, əsəblik, depressiya, xroniki yorğunluq kimi hallar əmələ gəlir. Tibbi ərazi bölmələrini idarə etmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı Anadolu Agentliyini Azərbaycanda vaksinasiya tədbirləri ilə bağlı müsahibə verib. Azərbaycanın keçmiş Sovet Respublikaları arasında vaksinasiyaya ən tez başlayan ölkələrdən biri olduğunu qeyd edən Ramin Bayramlı yanvarın 18-də başlanan peyvəndin müddətini uğurla həyata keçirdiklərini deyib.
O, Azərbaycan Prezidenti İlham Əliyevin Sinovac peyvəndinin Türkiyədəki distribütor vasitəsilə həm Çindəki digər istehsalçılardan, həm də digər ölkələrdən vaksin təminatı üçün xüsusi səy göstərdiyini vurğulayıb. Vaksinasiya prosesinin Bakının bütün poliklinikalarında və regionda 90 məntəqədə həyata keçirildiyini bildirən idarə heyətinin sədri bugünə qədər 800 min doza peyvəndin tətbiq edildiyini qeyd edib. Bu Sinovacdan əlavə AstraZeneca və Pfizer peyvəndlərini alacaqlarını da deyib. Ramin Bayramlı tibb işçilərinin peyvəndlə məsələ bağlı tədbirlərin 65 daha sonra 50 yaşdan yuxarı vətəndaşlarının vaksinasiyası ilə davam etdiyini bildirib. Hazırda 40 yaşdan yuxarıların vaksinasiyasına başlanılıb. Bu proses çox sürətlə davam etdirilir. Ölkəmiz ən uğurlu peyvənd tətbiq edən ölkələrdən biridir. Hədəfimiz ölkə əhalisinin 80%-nin vaksinasiyasıdır. 8 milyon insanın peyvəndlənməsi üçün 16 milyon doza peyvənd üçün razılaşmalar imzalanıb. Bu epidemiyanı sona çatdırmaq üçün əhəmiyyətli bir rəqəmdir. Vaksinasiyanı yay aylarına qədər müvəffəqiyyətlə tamamlayacağıq. Düşünürük. Ramin Bayramlı peyvənd vurdulanlardan çox azının koronavirusa yoluxduğunu, ancaq bu insanların xəstəliyi çox yüngül keçirdiyini və hər hansı bir ağır halla qarşılaşmadıqlarını sözlərinə əlavə edib.